Salam əzizlər, xoş gördük hər birinizi. Videolarımızı bəyənib əzizlər, kanalımıza abunə olmağı unutmayın. Əzizlər, bax belə bir 2 dənə duya var, ordaq duyadır. Buyurun baxın. Yəni satılır, kim almaq istəsə əlaqə saxlaya bilər. Qardaş, yaxından çək duyaları bir dənə. Baxa bilərsiniz əzizlər. Bir yaş çaylıq da əziz əzizlər. Buyurun baxın, bax, bir yaş çaylıq deyəcək. Bu da bir yaşı var. Bunun da bir yaşı var. Buyurun baxın. Əziz əzizlər, bax, bu inək, bu duya, yəni süd inəyin balasıdır. Yəni damazlığa da gedir, belə kəsməyə də gedir. Bu da həmçinin, bu da yəni sütlü malın balasıdır. Yəni damazlıq da saxlamaq olar. Kim almaq istəsə damazlıq da saxlaya bilər. Yəni əziz rəyicilər, çölə getməyib deyir. Ola bilsin, yəni biraz heyvan bədəni genişlənməyib də. Yəni kim almaq istəsə, çölsə, axtara bilsə, çöl heyvanı sonra gelip gelse, yani hal-hazırda subaydılar. Şöyle gelip gelse ama bir aya öğünün alır. Buyurun bakın. Kim almak istese, ALG nömrəsi de 050 971 2919. Kim almak istese, ALG saklanmalardır. Kanalımıza da abone olup videolarımıza like vermeyi unutmayın. Buyurun bakın. Əzizlər, qiymətlər də 850-dən deyir. Alan olsa inşallah aşağı yeri olacaq. Bak bu yani 110 kilo et olar, 110 kilo. Onun da 100 kilo. Buyurun bakın. Kim almak istese rəqə saxlasın. Əzizlər, əzizlər. Bu ki qaldı bunun sortuna. Bak bu düyə tux heyvanın balasıdır. Yəni anası caydaq maldır. Hal-hazırda da 10-12 litr süt verən malın balasıdır. Buyurun baxın. Bu da həmçinin sot neyin balasıdır. Hal-hazırda anası 10 litr süt verir. Bu beyləqan sortudur. Buyurun baxın yenə də kim almaq istəsə rəqə saxlasın. Bax, yəni əzizləyicilər, hal-hazırda yəni ot zəifçilikdən yəni bunu yaxşı baxa bilmirik də, yəni. Amma kim almaq istəsə bunu bordağa bağlasa, yəni bir ayın içində yəni ət yığan düyələrdir. Bir ayın içində yemin versə, otun versə bir ayın içində ət yığan düyələrdir. Buyurun baxın, yenə də kim almaq istəsə əlaqə saxlasın. Videoları bəyənib kanalımıza abunə olmağı unutmayın bu arada. Təşəkkür edirəm bizə baxdığınız üçün. Allah razı olsun.